Sovetlər İttifaqı dağılandan sonra əhatə dairəsinə və cinayətin metodologiyasına görə ən dəhşətli faciə Xocalı soyqırımı olub. Bu fikri Prezidentin İctimai-Siyasi Məsələlər üzrə köməkçisi Şöbə Müdürü Əli Həsənov Türkiyənin Kayseri şəhərində Xocalı Parkının və Xocalı soyqırımı qurbanlarının xatirəsinə ucaldılan abidənin açılışında səsləndirib. Prezidentin köməkçisi qeyd edib ki, 26 ildir bu qanlı cinayətin acılarını yaşayırıq. Xocalı soyqırımını törədənlər Ermənistan dövlətinə rəhbərlik edib, onlara BMT tribunasında meydan verilib. Xocalını tez-tez xatırlamaqla, Xocalı haqqında həqiqətləri dünya ictimaiyyətinə çatdırmaqla, Xocalı haqqında kitablar yazmaqla, dost dövlətlərdə bizə meydan verilən şərait yaradan ölkələrdə, şəhərlərdə, bax Talas bələdiyyəsi onlardan biridir. Bu abidələri qoymaqla heç də ermənilərə nifrət aşılamaq istəyi ilə, arzusu ilə yaşamırıq. Erməni xalqına heç də düşmən, belə deyək, əhval ruhiyyəsi aşılamaq istəmirik. Biz erməni xalqının içərisindən çıxmış, uzun müddət Ermənistan dövlətinə, Ermənistandakı o cinayətçi rejimə rəhbərlik eləmiş insanları tanıtmaq istəyirik dünyaya. Bunların törətdiyi əməllərin mahiyyətini dünyaya çatdırmaq istəyirik ki, bir də belə qanlı səhifələr, belə vəhşi səhifələr tarixdə təkrar olunmasın. Tarix buna lazımı qiymətini vermədikcə, belə halların təkrarlanması halları mümkün ola bilər. Ona görə də biz bəşəriyyəti, sülhsevər bəşəriyyəti dəvət edirik ki, belə qanlı faciə törədənlərə öz qiymətini versin, onlar layiqli cəzasını alsın. Xocalıda törədilənlər Azərbaycan xalqına qarşı soyqırmıdır. Bu şəhərin yerlə yeksən olunması, insanlara divan tutulması bəşəri cinayətdir. Bu fikri isə Rusiya Dövlət Dumasının deputatı Dmitri Savelyev qeyd edib. Fikrimcə, bu dəhşətli faciə ilə bağlı abidə dünyanın hər nöqtəsində ucaldılmalıdır ki, belə bir hadisə bir daha başqa yerdə təkrarlanmasın. Öldürülən uşaqların şəkillərinə baxanda insan göz yaşlarını saxlaya bilmir. Bu hadisəni törədənlər cəzasını almalıdırlar. Ədalət öz yerini tapmalıdır. Parlamentlər arası qruplar bu istiqamətdə aktiv işləməli, Moskvada, Ankarada, Bakıda tez-tez görüşlər olmalıdır. Mövzu daim diqqətdə saxlanılmalıdır. Rusiya Dövlət Dumasının deputatı əlavə edib ki, 26 il əvvəl Xocalıda soyqırım törədənlər indiyədək cəzalarını almayıb. Rusiyalı deputat Xocalı həqiqətlərinin dünyaya çatdırmaq üçün işlərin görülməsinin vacibliyini də vurğulayıb. Xüsusilə Türkiyədə təhsil alan xarici tələbələr təmsil etdikləri dövlətlərin rəhbər şəxslərinə təsir göstərməli, Xocalı soyqırımı ilə bağlı ölkələrinin parlamentlərinə çağırışlar etməlidirlər. Tələbələr belə bir vəhşiliyin cəzasız qalmaması üçün təbliğat işlərinə qoşulmalıdırlar. Aygün Tapdıqqızı, ATV Xəbər.